Bəli, dünyanın ən yaxşı yeməkləri, müxtəlif xalqların ən yaxşı təamları artıq 3 gündür Şuşada festival iştirakçılarına təqdim edilir. Şuşada keçirilən birinci kulinariya festivalı yalnız yeməklərin deyil, həm də mədəniyyətlərin nümayiş olunduğu məkandır. Artıq bir neçə gündür Şuşa gözəl və ecazkar təbiət mənzərəsi ilə yanaşı, ən gözəl milli musiqilərin səsləndiyi, tamaşaların canlandırıldığı məkandı. Bugün bu festivalın keçirilməsi, bugün təntənəli şəkildə festivalın qeyd edilməsi bizim şəhid qardaşlarımızın əziyyətidir. Biz onların ruh qarşısına baş əyirik. Festivalda quraşdırılan pavilyonlar da fərqli formatdadır. Hər pavilyon qonaqları ayrı-ayrı ölkələrə xas memarlıq quruluşu milli musiqi ilə salamlayır. Tanınmış əsərlərdən parçalar səhnələşdirilir. Bura möhtəşəmdir. Yolda gözəl, valehedici mənzərənin şahidi olduq. Qısa müddətdə aparılan tikinti işlərinin miqyası inanılmazdır. Bütün təamların dadına baxdıq. Çox dadlıdır. Bu festival bizə müxtəlif mətbəxlərin təamlarını dadmağa imkan verir. Mən bundan əvvəl Azərbaycan təamlarını dadmamışdım. Tərəvəzləri sevirəm. Sizin tərəvəzləri hazırlamaq qaydanız çox fərqlidir. Kebab xoşuma gəldi, çox tatlıdır. Şuşa festivalında insanların bir araya gəlməsi möhtəşəmdir. Festival heyrətamizdir. Azərbaycan mətbəxi möhtəşəmdir. Azərbaycan təamlarını sevirəm. Qərblərin ağız dadına uyğundur, ədviyyatlardan həddən artıq istifadə olunmur. İllərdir yalnız Şuşanı rəsimlərdə görüb, onun haqqında böyüklərdən eşidən körpələrimizi də unutmaq olmaz. Bugün festivalda onlar müxtəlif rollarda çıxış edir. Azərbaycan teatr mədəniyyətini nümayiş etdirirlər. Kiçik ürəkləri ilə o qədər böyük təəssüratları var ki... Buranın təbiətinə heyran qalmışam, çox qəşəngdir. Təbiəti çox gözəldir. Elə ki, burada 4 fəsil var. Yay da var, qış da var, payız da var, yaz da var. Yəni... Bir gün içində bu 4 fəslin hamısını yaşamaq imkanı var. Azərbaycanın bir 30 ildir düşmən tərəfindən götürülən, işğal edilən torpağa biz indi ayaq basırıq. Yəni bu bizim Şuşadır. Elə insanlar var, burada doğulub, burada yaşayır, buralıdır, amma bura hələ də ayağı dəyməyib. Yəni bizim bəxtimiz var ki, yəni biz bu yaşımızda, bu vaxtımızda bəxtimiz var, ayağımız Qarabağa dəyir. Buradan qayıdandan sonra öz sinif yoldaşlarına Şuşa haqqında nə danışacaqsan? Deyirəm ki, Şuşa çox gözəl idi. Bunu ancaq gözlə görmək olur. Əskərlərimiz Şuşaya alıblar. Torpağı üzrə ayağımızı vururuq. Şuşa çox qəşəkdir. Şuşanın hər şey qəşəkdir. Festival çərçivəsində rəssamlar Cıdır düzündə oldular. Cıdır düzündən zəfər yoluna boylanaraq təbiətin füsunkarlığını fırçaları ilə tablolara əks etdirdilər. Röya Qarabağlı, Aşəm Rüstəmova, Elçin Tağıyev, Mədəniyyət Xəbərləri.